Salamlar. Bu gün mən sizlərə Minecraftda necə adam indirmək olursa onu öyrədəcəm. Biz bunun üçün mən özüm indi bunu kəşf etdim. Məncə heç kim bilmir. Ona görə də tez YouTube atmaq istədim ki, məndən qabaq heç kim davrana bilməsin. Biz bunun üçün Play Marketdən bir proqram yükləyirik. Adı Skin for Minecraft. Burada çox Minecraftların skini var. Buna baxaq. Yəni bunun üçün hər hansı bir Minecraft skin proqramı ola bilər. Bunu yox. Axtardığımız proqram Play Marketdən tapırıq. Gördüyünüz kimi belə şəkillərdir. Bunu indiririk. Mənim ən çox xoşuma gələn proqram Skin for Minecraft P. Browser Skin TV. Mesela hansını istəsək basa bilərik. Yəni sadəcə ona yox, hansını istəsək. Loading. Bundan çıxaq. Movies'e girək. Movies'də daha yaxşıları var. Bağışlayın, səslərə görə qardaşım idi. Niyə belə gec açıldı bu? Proqramdan çıxırıq. Yenidən giririk. Browser Skin Movies. Odur. Gördüğünüz kimi adamlarımız açıldı. Burada çox formalı adamlar var. Mən də az öncə indirmişəm onu. Ona görə belə adamların çoxsu açıq deyil. Məsələn bunu seçək. Dəqiqə. Adamlara bak ya. Bu nə də? Bunu indirək ya da Dovunlu. Dovunluğa deyirik. Prosto bir səbəbi var onun. Yəni bəzi adamlarla Dovunlu ad verirlər yalandan, göy indirildi, nə bilim, alırdı. Amma burada elə deyil. Sadəcə Dovunluğa da basırıq. Ok veririk. Gördüyünüz kimi burada yazır ki, burada indirilmədi deyə şəkil. İstərsiniz Minecraftda da girin baxaq. Buradan play'e basırıq. Yox. Anahtar işarəsini. Adamlar. Buradan browser yerinə basırıq. Ora boş olmalıdır. Sonra galeriden indirdiğimiz adam şəklinin üstünə basırıq. Və bu qədər asan. Sadəcə bu qədər. Всё.
Gördüğünüz kimi adam geldi. Əgər inanmırsınızsa oynayın baxın. Gördüğünüz kimi bu kadar asan bir proqramdır. Videomu bəyəndinizsə, YouTube'da da videomu bəyənin, yorumlar atın, hər şey eləyə bilərsiniz. Videomu izlədiyiniz üçün təşəkkürlər. Sağ olun.